Salam, hər vaxtınız xeyir. Salam, salam Ümid müəllim. Necəsiz? Yaxşıyam, sağ olun. Siz necəsiz? Yaxşıyam, çox sağ olun. Gözləyək bir 5 dəqiqə, 6 dəqiqə hamı gəlsin, başlayaq. Tamam müəllim. Dəqiqələr içərisində təqdimat hazırlaya biləcək. Dəqiqələr içərisində təqdimat hazırlaya biləcəyiniz bir platforma var desəm. Salam Ümid bəy. Salam, necəsiz? Yaxşı, çox sağ olun. Siz necəsiz? Yaxşıyam, çox sağ olun. Gözləyək bir Yaxşı 5 olun. dəqiqə hamı gəlsin, başlayaq elə dərsə. Bir fragment bir seri karakter. Sebebi ise şu, müşterinin bir şeylerin yolunda gitmediğini fark eder ama ne olduğunu tam olarak çıkaramaz ya. Sen ona yardım ediyorsun. Oraya odaklanması için ona bir siyah kare bırakıyorsun. Bu sayede bu video bir garip ya falan gibi tuhaf revizeler yerine çok net somut bir revize elde ediyorsun. Düzeltip işi bitiriyorsun. Böylece gereksiz revizelerden de kurtuluyorsun. Bu tekniği çok uzun zamandır birçok insan tarafından kullanılmasını görüyoruz. Bunu sürekli revize derdi yaşadığın işlerde denemeni tavsiye ediyorum. Uzun video izlemiştim. Revize istemeyen video kısmet vardır. Ne çəkək? Revize istemeyen kurgucuların gizli taktiği. Video kısmet ve timeline çaktırmadan bir fragment bir seri karakter. Sebebi ise şu, müşteride bir şey... Şimdi bak.
Salamlar təkrardan. Necəsiz? Necə gedir? Ümid edirəm işləriniz qaydasındadır. Səsim gəlir? Mən indi gəldim mənim, indi eşitdim səsinizi. Nəsə qaçırtmamışam ki, görəsən. Yox, hələ indi başlayırıq. Gözləyirdik ki, hamı gəlsin, elə başlayaq. Hələ keyfinizi soruşurdu. Hə, yaxşılıqdır müəllim, hər şey yaxşıdır. Əla. Çox maraqlı dərslər, videolar var. Əla. Maksimum şəkildə yararlanmağa çalışırıq. Əla. Notebook eləmdən istifadə elədiniz heç? Hansından mənim? Notebook eləm. Keçmişdə o Hə, təqdim. ondan mən istifadə elədim. Ancaq tətbiq eləmədim. Sadəcə istifadə prosesinə baxdım. Tamam. Bir də sizdən bir şey soruşacağam. Sizdə təqdimat hazırlamaqla əlaqəli vaxt itkisi olur heç? Ya da təqdimat hazırlayırsınız nə ilə əlaqəli uşaqlara göstərməli ya da başqa bir şeylərlə yazı üzərinə? Təqdimat? Slaydlar deyək də belə yazı üzərinə. Yoxdur, hazırlamıram belə. İstəsəz ondan əlaqəli bir platforma var, onu önərə bilərəm. Yəni 1 dəqiqə içərisində təqdimatı hazırlayır. İstəyirəm, bəli. Yəni çox mükəmməl bir platformadır. İstəyirəm əslində. Əla, indi onu göstərəcəm, elə ondan başlayarıq. O vaxta qədər də hamı gələr. Biz sadəcə olaraq gecə saat 2-də, 3-də hazırlayırıq işləri. Bəzən gec saatlarda qrupa göndəririk. Mən özüm də elə. Yox, narahat olmayın. Hava Nəsə hazır olduğu biliyoruz. vaxt göndərir. Problem yoxdur. Heç bir narahatçılıq yoxdur. Yəni mən hələ özümüz oradan saxlayıram ki, rekordda mən gecə yükləyirəm saat 3-də zətdə. Qrupa tam göndərəcəksən, saata baxıram deyirəm, saat 3-dür. Hara göndərirəm. Bundan saxlayıram mən rekordları səhər göndərim, yoxsa rekordlar gecədən yüklənmiş olur. Ona görə mən Yəni videoları yəqin ki, sonra silməzsiniz də. YouTube-da qalacaq videolar. Yəni hələ ki belə bir istəyimiz, bir fikrim yoxdur, elə qalıbdı ondan əlaqəli. Silməyin, videolar çox yaxşı videolardır. Mən onları daha sonra yenə də baxacağam o videolara. Çox maraqlıdır videolar. Tamam, əla. Amma yenə də qaranti olsun deyə yükləyib saxlamağınızı tövsiyə edirəm. Yoxsa mən silməyəcəm indi. Yəni silinəcəyini də düşünmürəm. Yəni hesabda problem olacağını da düşünürəm, amma qaranti olsun deyə nəzərdə tuturdum. Ondan birinci o platforma ilə əlaqəli mən göstərim. Çünki o platforma çox yaxşıdır. İnanıram ki, işinizə yarayacaq. Həm də o arada belə bir hamı gəlsin. Biz elə bir hamı ilə birlikdə işlərə baxaq. Mən bir dəqiqə göstərəcəm indi o platformanı sizə. Bir dənə yazı tapım ki, əlimizdə yazı olsun, onun üzərində təqdimat hazırlasın, biz də baxaq. Birbaşa ekranı hazırlayım, prosesə ilə baxaq. Birinci əlimizdəki bir dənə fayl. Məsələn, əlimizdə bir fayl var. Göstərim. Fayl budur, varsayaq ki, əlimizdə belə bir yazı var. Buna təqdimat hazırlamalıyıq. Ekran görürsünüz, düzdür? Bəli, görünür mənim. Əlimizdə belə bir yazı var, buna təqdimat hazırlamalıyıq. Yəni mən sizə ən yaxşı ehtimalla dəstəklə əlaqəli ya da hər şeylə əlaqəli tez-tez təqdimat hazırlayıram. Ən yaxşı ehtimalla mən deyim ki, yarım saat, 1 saatlıq işdə çox sürətli işləsək. Ki bəzən 2-3 saatlara qədər çəkə bilir. Mənim özümdə də çox uzun çəkir. Amma bu platforma işimizi çox sürətləndirən platformadır ki, adı Gamma App. Və ödənişsiz versiyada da 20-30-a yaxın təqdimat düzəltmək olur. Yəni çox yetərli bir kredit verir bizə. Platformanın içinə giririk. Hətta burada mənim hazırladıqlarım da var. Create New hissəsinə daxil oluruq. Bizə nə lazımdır? Biz burada hətta yazıdan təqdimat da düzəldə bilirik. Faylı yükləyib onu da təqdimat düzəlməyini istəyə bilirik. Seçdik. Bircə dəqiqə bağışlayın mən. Bircə dəqiqə. Dərsdəyim. Ondan elə tez bazar yazdım. Dərsdəyim, mən indi baxa bilmirəm də, ona görə çıxanda əlaqə saxlayıram.
Təqdimat bölməsi lazımdır. Bizə təqdimat lazımdır. Ölçü standart olur da 16:9. Təqdimatda da. O mənim yaralı yerimdə 16:9. Biz videolarda həmişə səhv hazırlayırıq. Mətni yüklüyürük bura. Əlimizdəki mətn budur. Seçdi. Continue edirik. Və təqdimat hazır olandan sonra yaxşısı ki, istədiyi yeri düzəldə bilirik. Bir dənə dillə əlaqəli bəzən problem yaşaya bilirik. Ondan Azərbaycan dilini əslində dəstəkləmədiyini göstərəm. Azərbaycan dilində hazırlayıram. Mən türkçəni seçirəm. Normalda Azərbaycan dilini avtomatik çevirə bilir. Buradan istədiyimiz hazır təqdimatlar da seçirik. Məsələn, bunu seçdik. Bu arada hələ də ki, hər şey ödənişsizdir. İçinə özü də şəkillə avtomatik yaradır, atır. İndi mən də istifadə eləmişəm. Azab 280 kredit olur. Bir təqdimatda 10 kredit hazırlayır. Orta hesabla 28 kredit, 28 dənə təqdimat hazırlamaq mümkündür. İndi bir dənə yaradılma sürətinə baxın. Dəqiqə belə çəkmədi. Normalda bunu hazırlamaq ən yaxşı ehtimalla adamın 1 saatını ala biləcək bir vaxtdır ki, təqdimata baxın, şəkillər nə qədər hər şeyi hazırlayır. Və strukturlu şəkildə, maraqlı şəkildə, təqdimatı hazır şəkildə verir bizə. Mükemmel. Çok sağ olun. Teşekkürler. Sizə sağ olun. Sonra istədiyiniz hissəni bu arada buradan dəyişə bilirsiniz. Yazıdır, dəyişməlisə dəyişirsiniz. Yerini istədiyiniz şeyin dəyişə bilərsiniz. Şəkli dəyişə bilərsiniz. Endirmək üçün də şeirə gəlirik, export. PDF olaraq ya da PowerPoint olaraq götürə bilirik. Bir dənə vurduq PDF olaraq. Endirdi. Bu da endirilmiş təqdimatımızın son halı. İndi buna baxaq. Tam olaraq istədiyimiz kimi hazırlayıbdır. Dediyim kimi, yəni bunu yaxşı ehtimalla desək, yəni normalda bunun manual versiyalarla hazırlanması, yəni orta hesabla ən yaxşı ehtimalla 1 saatlıq bir vaxtı və bu platforma bizim o 1 saat, 2 saat itirdiyimiz vaxtı cəmi 1 dəqiqə içində verir və düzəltdiyi təqdimatlar ciddi mənada yaxşı təqdimatlar olur. Yəni belə sadəcə yazı üzərinə deyil. Bunları biz ümumi işlərimizdə istifadə edə bilərik. Dərs keçərkən də istifadə edə bilərsiniz. Uşaqlara slaydla əlaqəli nəsə düzəldirsinizsə, onlarda da istifadə eləməyiniz yaxşıdır və dediyim kimi 30 aylıq 30 dənəsini düzəltmək olur. Bir dənə ödənişsiz versiyada burada bir dənə saytın adı çıxır, başqa da heç nə. Yəni normal təqdimat verir. Yəni ödənişsiz versiyada problemli bir şey olmur və bu platforma ciddən çox yaxşıdır. Şiddətlə tövsiyə edirəm istifadə eləməyinizi. Keçək videolara. Bu arada hamı video göndəribdir, ən azından dərsdə olanlarımız. Dersleri göndermişimdir. Birləşdirib göndərmişsiniz parça-parça. Yok, parça göndereceğim. Ben Birleştirmek için. birleştirip, Əla. ben birleştirip göndermişim. Əla. Tamam, keçək indi bir dənə baxaq hazırlananlara. Bizdə bundan etibarən də bunu uşaqlar hazırlayıb deyirsən, hə. Burada uşaqlardır, bunlar uşaqlardır. Buradan etibarən olmalıdır dərslərimiz, düzdür? Aha, Zeynəb xanım. Come back, Papa. Please. Papa, is that you? If you can hear me, show me the way. Show me the way.
Çox qəşəng olub. Əllərinizə sağlıq. Çox Çox sağ olun Ümid bəy. Maraqlıdır. Boşlanmaydı axıda. Getdi. Bir dəqiqə. Bu kimindir? Bu çox qəşəngmiş. Bu niyə video çevrilməyib? Mənim Nərmin Həbibovadır. Niyə çevirməmisiniz? Birisini çevirdim videoya, çatdıra bilmədim. Bura qədər çox yaxşı gəlir. Yəni tam, yəni çizgi filmdə bu çox qəşəng. Bu da qəşəngdir. Bu da çox qəşəng. Bu da çox qəşəng. Buradan sonra dəyişir tərz. Hə. Bu da çox. Bunun bir videosu var, birini hazırlamışam burada. Çox qəşəngdir. Bu belə gözəl şeydən məhrum buraxmısınız bizi. Çox yaxşı ola biləcək bir şey idi. Hazırlamamışsınız. Çox təəssüf ki. Başqa videolar hazırlamışam. Keçən dəfəki şəkillərdən yenə az hazırlamışam birləşdirmək üçün. Tamamlaya bilməmişəm işləri. Bu şəkilli videodur. Bu şəkil idi. Bir dəqiqə bu video olmalıdır. Yo videoda. Bunu kimsə indi göndərir davamını, hə, indi gəlir. Ondan yana. Ümid müəllim, bunun ancaq birini video şəklində hazırlaya bildim. İkincisində niyəsə hazırlamadı, bilmirəm. Yəni elə tez bitmiş ola bilər limit. Hansı platforma? Veo. Yox Bir əslində. tanesini hazırlamışam, baxın. Çox özüm də həvəsliydim, dedim çox qəşəng alınacaq, amma birini elədim, ikincini niyəsə eləmədi, getmir. Heç kimsə Veo profili aldı aranızda, kimsə. Onu zəhmət olmasa bir də göstərərdiniz. Onu istəyirdim elə sizdən soruşaq ki, alaq onu. Çünki belə baxıram alınmır heç cürə. Ya o olmayanda çətin olur. Uşaqlara birini deyib sizi 10 dənə limit verən. 10 dənə? Aha. 10 dənə vermir, bir 8-9 dənə verir, Pixverse. Aha. Onu Aha, da o göstərir. bu günlər uşaqlarda eləmək istəyirdilər onda. Nəsə blok eləyirdi, deyirdi nəsə məzmun uyğun deyil. Amma bilmədik nədir. Promptda dəyişin deyirdi, promptda dəyişin. Dəyişsək də yenə eyni səhvi verirdi. Belə bilənmədim, promptu, şəkli görmədən ona bir şey deyə bilmirəm. Çünki şəkildə də problem olmuş ola bilər, promptda da olmuş ola bilər. Aha, mən indi baxım görüm o qalıqsa screen edib qrupa göndərərəm. Tamam. Deyəcək. Bu da qəşəngdir. Aha. Daha indi görə. Çox yarımçıq olanda nə hiss eləyəcəyimi belə bilmirəm. Yəni çox belə yarımçıq kəsilir ona görə. Yəni bunu görürəm ki, istəsəz eləyə bilərsiniz, amma eləmirsiniz də, elədir. Həmfikirik. Vaxt biraz kəsaddır müəllim. Çatdıracağım növbəti dərsi çatdıracağım mən də. Dəstək uşaqlar, dəstək uşaqlar elə deyirlər sizə. Uşaqların indi işi peşəkarlıq dərsidir. Bizdə əlavə Yo, işlər çox olur, qaçaq olma. Yox, başa düşürəm, sizdən başa düşürəm. Sadəcə biz necə, bunlar bu elə bir sahədir ki, bu praktika olmadan olmur. Yəni çünki varsayaq mən burada elədim, göstərdim, danışdıq, müzakirələr elədik, okey. Amma elə bir
hazırlamadığımız sürəcə, işin içinə girmədiyimiz sürəcə heç cür alınmır. Yəni üstündən bir ay keçəndən sonra siz girib eləməyə çalışırsınız, görəsiniz ki, alınmayacaq, getməyəcək. Bir-iki şey eləyəsiniz, tıxanıb qalarsınız. Orada ondan biraz praktika eləmək lazımdır ki, praktika eləyəndən sonra bu sahəyə alışa bilirik. Belə deyim. Sonra baxaq. Maşallah işlərimiz çoxdur, ondan vaxtımız çox gedir. Baxıb qutaranmır. Bu kimin işidirsə bu da çox yaxşıdır. Çox maraqlı hazırlayıb, amma video deyil. Ümit müəllim, bunun biri videodur. Ona zəbitimizi baxın, o birincisiydi. Birincisini gördüm buludun içində gizlənən. Əslində çox yaxşı hekayə qurmuşdum mənə görə. Yo, maraqlı. Yo, Xatırladım şəkillər də çox qəşəngdir əslində. Ondan yəni bu gün biz siz nə edəcəyik? Biz uşaqlarla axırıncı dərsdə deyil elədik. İndi bir dənə özümüz bir hekayə yaradı. Məsələn, bu qarışqalar xoşuma gəlir. Qarışqaların fikrini indi halallığını istəyim oğurlayacağam. İndi bir də animasiya düzəldəcəm qarışqalarla əlaqəli. İndi ondan biz bir yerdə bir dənə düzəldərik qarışqalarla əlaqəli. Bu birbaşa bu VO ilə, yəni içində almağı, promptu yazmamız, şəkli hazırlamamız, şəkildən sonra videonu hazırlamamız və paralelində videonun birləşməsi hamısını göstərək ki, bir dənə praktiki olaraq. Bəlkə hələ də ağlında sual işarəsi olan varsa ya da praktikasında tam problem yaşayan varsa, məncə bu videodan ya da bu dərsdən sonra artıq o problemlər yaşanmamalıdır ki, birbaşa elə bir animasiyanı bir yerdə hazırlayacaq. Orta hesabla bir çalışacağım 7-8 səhnəli çıxardaq animasiya, 7-8 səhnəli animasiya. O da orta hesabla 40-50 saniyəlik video çıxacaq. 40 saniyə deyək ki, belə video çıxacaq da orta hesabla. 40 saniyə məncə də maksimum biz 1 saat içində onu hazırlamış olacağıq. Ona görə düşünürəm ki, sizin də indi hal-hazırda dərsdə baxanda nə sualınız olsa verin, rekordlara da baxandan sonra nə sualınız olsa yazın. Yəni düşünməyin ki, biz o dərsi keçdik, nəsə yəni məsələn heç kim düşünməsin ki, məni narahat eləmiş olar. Mənə xoşdur. Nə suallarınız olsa verin. Qarşılıqlı olaraq onu həll eləyək ki, heç cürə ağlınızda sual işarəsi qalmasın. İndi hamının diqqəti ekrandadırsa keçək bir animasiya hazırlayaq. Bu arada Aliyə xanım, salam, hər vaxtınız xeyir. Biz keçən dərsindən danışmışdıq. Mən təklif elədim uşaqlar üçün hesab demişdik alınmasını. Görək necə olacaqdı. Salam Ümid. Salamlar. Sadəcə bu təlimlər mənim elə vaxtıma düşür ki, heç cürə qoşula bilməm. Ancaq bir qulaqçıqla dinləyə bilirəm sizi. Çox yaxşı başa düşürəm. Bir xoş müsbət xəbər gələcək. Çox belə deyim. Başa düşürəm sizi çünki şəxsi həyat var, iş həyatı var, paralelində bir də bu var. Bir də heç kim yəni işlədiyi yer evin yanında da edir. Yolda vaxt itirmək var. Hamısını başa düşürəm. Bundan deyirəm ki, maksimum dərəcədə biz o rekordlara ən azından baxarız ki, suallar olanda biz onun üstündə müzakirə edirik. Mən də maksimum dərəcədə keçdiyimiz hər şeyi göstərməyə çalışıram ki, elə sizin də ağlınızda tam olaraq sual işarəsi qalmasın. Hətta istəyən olsa dərsləri, dərsin mövzularını bir dənə araşdırma edib, notebook eləmdə özünə bir dənə videolu şey də hazırlaya bilər ki, sonra vaxtı olanda oturub ona da baxsın, dərs haqqında ətraflı. O bizi öyrənməyimiz tərəfdən çox daha yaxşı olar. İndi keçək bir dənə biz əslində keçmişdik ilk olaraq bir dənə mən şey açım, animasiya stillərini oradan seçək. Bir dənə stop motion clay-dir səhv eləmirəmsə, o çox xoşuma gəldi mənim. Bir fikriniz varsa onun üzərindən gedə bilərik. Yoxsa mən qarışqalar üzərindən bir animasiya hazırlayım. İstədiyim şeydir bu plastilin tərzində, gil tərzində olan gil animasyonu, claymation, stop claim animation. Bu tərzdə hazırlamaq istəyirəm hal-hazırda birini qarışqalar üzərindən. Əlavə eləmək istədiyicə də elə bir fikriniz varsa onu da hazırlaya bilərik. Yox, mənim yoxdur.
Sizin fikrinizdə, sizin fikriniz Mən onsuz da, də- sizin fikrinizi onsuz da oğurlamışıq orada. Keçən dəfə çəyirtkələr, indi qarışqalar. Çəyirtkə keçən də sizdən götürmüşdük, keçən də çəyirtkəni. Hə, məndə idi çəyirtkələrdə. Onda yəqin onda başqa şey eləyək də belə. Yox, eləmədim, qarışqaları eləyim. Hə, çünki normalda biz daha çox heyvanlar üzərinə eləyirik. Biz məsələn uşaqlarla hazırlayanda ən son şey hazırlamışdıq. Çox maraqlı olmuşdu. Görməmiş bilmirəm. Biz pingvinlərlə şey hazırladıq, su itini. O Antarktidada. videonu hələ izləməmişəm. Hə, onun video halını əslində mən deyəsən qrupa göndərmişdim onu. Hə, göndərmisiniz, qrupa videonu göndərmisiniz. Su iti ilə dərsdən əlavə yox, video halını da mən bilən videonu hazırlamışdım, Göndərmisiniz. Onda bir daha mən elə onu açım, istəyirsiniz baxaq. Orada uşaqlarla biz elə dərs müddətində düzəltdik bir dənəsini. Su iti ilə pingvindir, Antarktidadadılar, amma biraz absurd kofe içirlər, balıq yeyirlər. Bir dənə ona baxım, tapım, atım. Bir dənə tapam. Animasiya. İstəyirəm yaxınlaşın, tapa bilmirəm. Animasiya, video. Hə. İndi bir dənə göstərəm. Usta elə bir səs yoxdur, yəni səsin bir önəmi yoxdur. Ekran görsənsə mən açım elə birlikdə baxaq. Bəli, görürəm. Bunu keçən dərs uşaqlarla birlikdə hazırladıq. İndi birində burada biz birlikdə hazırlayaq. Tərzi götürüb bir dənə burada indi animasiya hazırlamaq istəyirik. Stop motion clay stilində olacaq. Hekayə qarışqaların çalışqanlığı üzərinə yox, əksinə əylənmək üzərinə olacaq. Çünki bizdə həmişə nağıllarda, yəni hekayələrdə qarışqalar belə işləyirlər, belə şeylər, həmişə onu deyirlər, həmişə daha çox işləməyin simvolu olur. Amma biz burada daha fərqli, əyləncəli versiyasını eləyəcəyik ki, qarışqaların işləməyi yox, əylənməsi üzərinə olsun. Düşünürəm ki, maraqlı alınar. 8 səhnəli bir dənə yazsın görək nələr hazırlayır. Ona görə.
Göstərir ki, işləyən vaxtı aralarından biri onların başını qarışdırır, aparır bir növ partiyaya, əyləncəyə. Məncə maraqlıdır. Buna görə şəkildə səhnə üçün və fikir verirsə, burada o təb problemlər var. Biz şəkil hazırlamaq istəyir, amma burada deyir ki, söz verib. Bəlkə biraz həyat vaxtıdır ya da bu əslində promptun içində belə bir şey olmamalıdır. Çünki biz bunu şəkil yaradanda onu gördüm, sitədə bəzi işlərdə var ki, şəklin üstündə yazı var. Bizə də elə bir şey lazım deyil. Ondan yazdım ki, şəkil olduğu üçün orada yazı olmamalıdır şəklin içində. İndi promptu yazanda dəyişəcək, yazı verməyəcək. Birinci səhnəni götürək, yenə bizim əsas platformamız olan Dreamina-da hazırlayaq. Bu arada Midjourney də çox yaxşı platformadır. Sadəcə qeyd elədim ki, bu ödənişsiz versiyada istifadə edirik deyə biz daha çox. Ondan yana biz Dreamina-dan istifadə edirik. Məsələn, bir şəkli burada da vurub test eləyərik ki, bu necə yazıb. Çünki bu da çox yaxşı yarada bilir şəkilləri. Girdik, indi Dreamina-ya promptumuzu yazaq. Ölçüsünü buraya yazmayaq, buraya yazaq. Yazdıq. Baxın, ən yaralı yerimiz 16:9 ölçüsünü seçdik. Hə, bu keçən dəfə kimsə yazmışdı, şeydə problem var Dreamina-da. Mən həmin vaxt bunları yazmışdım. Bəli, mən yazmışdım. Hə, həmin vaxt hazırlamırdı. Ondan sonra hazırlayıbdı. Həmin verdiyim promptu həmin vaxt hazırlamamışdı, sonra hazırlayıb amma. Deyirəm, amma maşın şəkli hazırlamamış. Bu Midjourney-də də məsələn, Midjourney qəşəng hazırlayır, amma elə bir mənə elə gəlir, elədir. Stilləri Dreamina elə bir daha yaxşı tanıyır. Animasiya şeyini çox daha yaxşı düzəldir. Aha, burada birini həmişə fərqli göstərəcək, o bizim baş xarakterimizi. Bu birinci şəklimiz. Əslində xarakteri ayrı, ana xarakter çıxardır. Baş qəhrəman yaradıbdır deyə bunu digərlərindən fərqləndirir. Məncə məntiqlidir. İstəsəz siz sadə də eləyə bilərsiniz. İndi baxaq ki, ikincidə də bunu eyniz kimi yaradacaq. Bəzən ondan problem olur. Elə olsa qarışqaları sadələşdirərik. Bunda ucu sadələşdirdi. Onda nə sadələşdirmək ən məntiqlisini. Buna görə işləyirlər, kəpənəkdə uçur. Bu maraqlı görsənir. İlk səhnəmdən dəyişək. Baş xarakteri seçmək üçün mən belə bir şey yazdım ki, boynuna qırmızı lent atsın. Həm hamısı işləyir, bu işləmir. Biraz da keyfinə düşkün biridir. Biraz fərqləndirsin onlardan.
Sən görə indi o necə alınacaq. Hə, bunların arasında belə seçdi, qırmızı lenti ilə. Daha yaxşıdır, hamısı nəsə eləyir, bu durub aralarında. Sanki mahnı oxuyur. Ondan ikinci səhnəni də yenidən düzəldək. Ha, burada da hazırda boynunda lenti var. Bu şəkil çox qəşəng oldu. Bunu yeniləyək. Hazırlasın görək. Sən 2 dəfə vurduq hazırlamalı. Yeni şey yaratdıq. Yoxsa promptu səhv yaratdıq. Şu axşam vaxtı göstərici gec cəmaatı yoldan çıxartmağa. Şəkil sanki daha yaxşıdır. Artıq çiçək 5-ci səhnə, toplam neçə səhnə olacaqdı bizdə? 8 səhnə. Şəkillər necə alınır? Fikirləriniz nələrdir? Belə çox sakitçilik olur.
ardıcıllıq gözlənilir. Belə görürəm yəni mən. Qarışqalarda elə fərq yoxdur. Disko lap qəşəng oldu. Mənim qarışqalarımdan daha dinamikdir. Fərq necə də orada ortaya çıxıyor, orada işləyən qarışqalar. Bu türklərdə var ya, qarışqa ilə Ağustos böcəyinin hekayəsi. Burada elə Ağustos böcəyi kimi parıldayırlar. Bu yaxşıdır elə. Bunu seçək, yoxsa bunu. Bu yaxşıdır, bunu götürək. Baxın burada. Fikir verirsiniz, burada dırnaq içində söz yazılıb deyə. Yarpaq səhnəsi. Hə. Bu dırnaq içində yazıldığı üçün mətn onu yazı olaraq başa düşüb buralara bir yerə əlavə edib. Bax görürsüz? Əlavə eləməyə çalışır. Burada da, burada da. Onlarla biz prompt yazanda, promptda hər hansı bir sözü dırnaq içində yazanda süni intellekt onu şey kimi başa düşür. Elə bilir ki, biz orada nəsə yazmaq istəyirik, xüsusi bir söz. Onlarla onu şəklin üstünə yazı olaraq verir bizə. Onlarla prompt yazanda çalışın, diqqət edin, mətnin içində dırnaq işarəsi ilə heç nə olmasın. Getdi bizim səhnəmiz. Səhnə davam elədiyi vaxt bunların daha ciddi versiyası gəlir. Bu yaxşıdır elə. Ya da bu yaxın çəkim. Keçək, neçənci səhnə 6. 7-ci səhnə. Çox qəşəng səhnədir bu. Qarışqaların istirahət saatı. Artıq limitdə olmalıyıq. Bunu hazırlamayacaq, səhv eləmirəmsə. 10 dənə limiti doldurduq. Burada 10 limit verirdi. Digər ilə hazırlayım.
Bu nəsə promptu səhv yazıb, qarışdırıbdı. Bir dəqiqə yox. Hekayəni bayaqdan yazdığı üçün baş xarakteri Antoni adını veribdi. Antoni deyə yazır, qarışqalar yazır. Bu dəfə qarışqa yazmayıbdı, bir dənə Antoni yazıbdı deyə. Mövcud düzəltdiyimiz platforma bunu başa düşə bilməz. Ona görə şəkil elə qalıb. Keçək biz bunu yenidən. Antonini də insan olaraq başa düşüb. İndi düzəldəcək. Hə, burada oldu Antoni. Antoni yatıb günəşlənir. İndi biz şəkilləri mən bir dənə papkaya yığım, hazır saxlayaq. Antoninin hekayəsi. 3, 4 2, 3, 4 Antoninin hekayəsi. Bir dəqiqə. Bir dənə bağışlayın. İndi girəcəyik şəkillər hazırdır bizdə. Şəkilləri bir dənə videoya çevirməyə. İndi ona eyni platforma üzərindən eləyəcəyəm hamısını. Ki mən Flow-nu istifadə eləyəcəm. Hamısına qırmızılı etdi qalsa daha yaxşıdır. Buradan çıxaq. Buradan son 2 dənəsini silməli, bir budur. Bir də bunu sildik. Siz videoları hansı platforma ilə düzəldirdiniz? Flow yazıb VO-ya daxil olurdum mən orada. Flow. Girək Flow-ya bizdə. Almaq istəyirsinizsə, belə deyim. Onu belə göstərək ki, Gemini AI yazsaq, yox.
Google AI Plans. Google AI planı yazanda çıxır burada. 3 dənə planı var hal-hazırda. Buradan seçsəz, fikir versəz görərsiniz ki, bu AI Pro paketi var 20 dollarlıq. İlk ay 0 dollardır. İstifadə edə bilərsiniz siz də. Bu deməli seçəcək bunun necə deyim, paketi seçəcəyik. Ondan sonra qeydiyyatdan keçəndən sonra istifadə eləmədiyimiz kartı yazsaq daha yaxşı olar. Çünki gələn aydan etibarən pul çıxacaqdır. Ya da bir ay tamam olmadan ağlınızda saxlaya bilsə də qeyd edə bilsə, bir ay tamam olmadan girib ləğv eləyəsiniz. Buna Gemini də daxildir. Notebook LM-də də daha çox istifadə eləməyə imkan yaradır. Əlavə olaraq da ki, Flow'da biz videoları düzəldə bilirik. Gemini'nin tərkibindəki veriyə girməliyik, hə? Bunu satın aldıqdan Yox, əslində Flow'a da girə bilirsiniz. Gemini'nin tərkibində də o ikisi də buna daxildir. Həm də Gemini'nin özü də pulsuz olur onda. Gemini də premium olur, bəli. Ay, yaxşıdır. Əslində bəli, Gemini içində şəkil də yarada bilirsiniz, video da yarada bilirsiniz, Gemini'nin özünü də istifadə edə bilirsiniz. Ancaq bir ay istifadə edə bilərik də pulsuz. Bəli, bəli. İndi bu əslində biz Bugün uşaqlar Bakıya gələndə bu platformalardan istifadə edəcək, bəlkə onları da götürüb verərdik. uşaqlarda olsa çox yaxşı olardı. Prosta uşaqlara onu deyə bilmirik ki, onlarda kart yoxdur. Bunlara kart lazımdır. Sonra dedim valideynlərin kartı ilə alarlar. Onlar da istifadə elədikləri kart olar. Gələn aydan etibarən davamlı pul çıxar. Ona görə. Biz sabaha hazırlıq məqsədi ilə deyirəm, özümüz açardı hazır, uşağı da təqdim edərdik. Əslində əla olar. Çünki uşaqların eləmə sürət, həm sürətdə eləyərlər, həm də mən də düşünürəm ki, sabah onlarla bir yerdə mən bir neçə şey artıq onlarla düzəldək. Yəni hazırlıq kimi olsun. Tədbir 17-si idi sizdə. Bəli, 17-si gəlirik. Sizdə hamınız fərqli bölgələrdənsiniz Bakıda? Mən Balakəndən. Hamı fərqli bölgələrdə. Uşaqlarda da elədir, düzdür? Bəli, regionlardır. Və Bakı. Sabah onda sadəcə uşaqlar gəldi, düzdür? Bəli. Bizdə uşaqları göndərəcəm mən Balakəndən. Tamam, əla. Platformamız dediyimiz kimi bu. Biz uşaqlarla da burada hazırlamışıq elə. Bunu mən hazırlamışdım, uşaqlara göstərmişdim. Hamısı buradadır. New eləyirik, giririk yenisinə. Burada seçəcəyik ki, şəkildən video. İlk səhnəmiz hansıdır onu yükləyək. Animasiya Antoni. Antoninin birinci səhnəsi bu idi. Bu da burada mütləq seçməlisinizsə, gördünüz, düz seçməyəndə şəklimiz 16:9 olsa da videonu səhv hazırlayır. Ona görə həmişə bunu seçməliyik, şəklin ölçüsünə uyğun. Və ən əsas məsələ əslində bunu mən keçən dəfə demişdim, yenə göstərim. Bu ayarlar hissəsində siz Gemini-yə alsaz belə VO3.1 fast rejimini seçmək lazımdır ki, bu 20 kreditdir. Baxın, bu bir rejimə keçəndə 100 kredit olur. Bizdə VO alanda bizə 1000 kredit verir deyə. Biz 50 video yerinə yoxsa 10 video düzəltməli olacaq və paralelində bunu seçməliyik ki, hər video üçün hər şəkildə bir video düzəlsin. Yəni bir neçə yox. Çünki hamısı 2x kredit deməkdir ona görə. İndi biz bunu yazdıq. İndi promptu Mən əksini seçmişdim. Mən elə bildim fast seçəndə o tez hazırlayır. Quality-ni seçmişdim mən. Bəlkə ona görə mən də tez qutardı, düzəldə bilmədim. ola bilər. Çünki burada fastdə 20 kredit istifadə eləyir. İndi məsələn məndə nəsə kredit var, bir dənə baxaq. Məsələn neçə kredit var? Məsələn 700 kredit var. Mən quality-yə versəm cəmi 7 video düzəldə bilirəm. Əgər fastə versəm 35 dənə video düzəldə bilirəm. 5 qat fərq edir. Mən səhv eləmişəm bugün, ona görə bir çifti kreditlərimi hazırlaya bilmədim. Olar.
Burada yazaq ki, məsələn, birinci səhnə üçün promptu da buradan ala bilərik də. Image to şəkildən video yaratmaq. Şəkildən video üçün qısa prompt mətni yaz. Promptu da buradan alacaq şəkildən video düzəltmək üçün. 2 dildə və qısa. Antoni yaza da bilər, yaxşı yazsın. Promptu götdük. Flow-ya gəldik, biz şəkli yükləmişik. Gördüyünüz kimi şəklin ölçüsü də düzdür. Video ayarlamalarımıza təkrardan baxaq. Düzdür, 16:9-dur. Fastdir. Bunu bir fast'i seçsəz, onsuz da onda qalacaq. Bir dəfə giriş eləyəndə mütləq seçin. Promptu yazdıq, vurduq, hazırlansın. Bağışlayın, işığı yandırıb, qaranlıq oldu. Biz əslində bunu istifadə edirdik. Ultra paket var, aylıq 260 manat. Ondan almışdıq. Məsələn, orada o paketi alanda full limitsiz olur. Nə qədər video hazırlayırsan hazırla. Tamamilə limitsiz verir. Burada birazcıq gec hazırlaya bilər. Bir dənə bu video hazır olsun, baxaq, biz də araya çıxaq. Hazırladı. Baxaq. Axırda qaçmanı bir dənə kəsərik. Bunu amma istifadə edə bilərəcək. Həm də şeyi də göstərəcəm ki, bu gün birləşdirəndə bəzən video 8 saniyəlik video olsa belə bizə hamısı lazım olmur. Axır 2 saniyəsi pozulma olur, yaxşı alınmır. Həm də onu kəsib birləşdirməyi də göstərəcək ki, daha yaxşı nəticə almaq üçün. Bundan indi sizin üçün də uyğunsa bir 10 dəqiqəlik araya çıxaq. Sonra yenidən 10 dəqiqə sonra davam eləyək. Uyğundur, Ümid müəllim. Uyğundur müəllim. Təşəkkürlər. 10 dəqiqə sonra onda görüşərik.
Salamlar. Buradasınız? Getməmisiniz? Salam bəlim, dayı. Əla. Biz keçək ikinci şəklimizə. İkinci şəklimiz nə idi? Evet. Özüm də hal-hazırda bilmirəm. İkinci şəkil hansıydı? Bir buydu. İkidəki kəpənəkli şəklimiz idi. Keçək kəpənəkli şəklimizi yükləyək. Bu. ChatGPT-yə də deyək ki, ikinci üçün video şəkildən video yaratmaq üçün prompt mətni yaz. Videolar birləşdirə bilirsiniz CapCut-da, yoxsa bundan əlaqəli? CapCut-da istəyirəm. Mən InShot-da birləşdirirəm, amma uşaqlar, komandanın uşaqları, onlar CapCut-ı bilirlər. Uşaqlar maşallah qurtdular. Ondan bilmədiyi heç nə yoxdur. Bəzən mən də onlardan öyrənirəm bəzi şeylər. Siz uşaqların animasiyalarını heç görmürsünüz. Uşaqların arasında çox maraqlı işlər hazırlayanlar var artıq, demək olar ki. Bəli, hamısına baxıram mən. Çox maraqlıdır. Kövsər sizin tələbəniz idi, səhv eləmirəmsə, düzdür? Bəli, Kövsər İnci. Kövsər İnci düzdür. Onun işi çox qəşəngdir, o ağac dələni hazırladı. Çox sağ olun Ümid bəy. Bitiriblər, animasiyanı tam olaraq bitirdilər. Kredit oldu bugün deyə. İşi də bitirdilər. Əla. Uşaqlar çox yaxşıdırlar. İnanıram ki, finala çox maraqlı şeylər çıxacaq ortaya. İnşallah, çox sağ olun. Sizin əməyinizlə, əziyyətinizlə. Mənim üçün çox xoşdur. Hətta onlarla dərs keçəndə çox əylənərək dərs keçirik. Deyə, gülə. Dolu keçir dərs. Burada biraz sakitçilik olur. Biz də maraqsızdır. Yox, burada biraz sakitçilik, ağır gedir. Orada böyle çox sürətli gedir hər şey. Siz videoları hansında yığacaqsınız? Daha doğrusu şəkilləri hansında? Videoyu harda birləşdirəcəyik? Bəli. CapCut-da. Aha. Burada hazırlamışıq. Sonra gəlir artıq cəmaatı partiya dəvət eləmək hissəsi. Bu seçdik. Seçdik. Ümid mən baxıram sizdə bu proqramda türk dilindədir. Bizdə ingilis dilindədir. Onu hardan dəyişək? O şeylə əlaqəlidir çox ehtimal ki, ümumi dillə. Məndə Gmail hər şey. Telefonda olur. Yox, burada ümumi girib şeydən ayarı dəyişməlidir. Çox ehtimal ki, burada ayarlardan Gmailin içindən. Məndə dil Orada məndə hər şey rus dilindədir. Amma bu ingilis dilində gəlir, ona görə biraz çətin. Hə, yox, o rus dilini dəstəkləmir ona görə. Burada girib ayarlardan kişisel bilgilər. Burada ayarlarda hardasa dil olmalıdır. Buradan axtarıb tapıb seçmək olar. Ya bu proqramın dili deyil də, birbaşa Google-un dilidir. Hə, girib onda oradan türk dilinə çevirməliyəm. Başa düşdüm. Bəli, bəli. Türkiyə bazarını çox ciddi alırlar onlar. Ona görə. Bir dənə bağışlayın. Böyle adam çox acığına gəlir. Heç yerdə Azərbaycan dilini dəstəkləmirlər. Bəli, bəli. İndi bir də onunla əlaqəli bir şey deyəcəm, bir dəqiqə. Salam arkadaşlar. Arkadaşlar, mən də Leo Bank'a girdim hazırda işlərdim. Hətta
o Türkiyədə keçən dəfə dedim demədim bilmirəm. Türkiyədə tələbələr üçün, ümumi tələbələr üçün bu Flow, Gemini dediyimiz 1 illik pulsuzdur. Yəni $240 hədiyyə veriblər orada tələbələrə. Bəli, Ümid bəy, keçən dərsdə demişdiniz. O konkret yaralı yerimizdir. Bizi elə bir hələ ki ciddiyə almırlar. Bazar olaraq mı balaca bazarıq çox ehtimal ki ona görə. O çox problemli bir şeydir. Bəli, ona görə elədir. Mənim fikrimcə bununla əlaqəli bəlkə dövlətlə, bu nazirliklə orayla əlaqə saxlayıb bir danışmaq lazımdır ki, bizə də versinlər. Qoy olsun da. Bu yəni həm Azərbaycan bazarına elə bir hadisə eləsələr dünya miqyasında da ciddi qarşılamış olar süni intellekti. Çünki bunu hər ölkəyə eləmirlər. Elənlər ölkələr yəni süni intellektə marağı olan ölkələrdir. Yəqin bilirlər bizim millət poliglotdur da, Rus, İngilis, Türk. Hamısını bilirlər, birini istifadə edəcəklər. Nə bilim, mən gözləyirəm əslində elə bir şey, prosta olmayacağını da bilirəm, o biraz təsir edir. Bizdə düşünmürlər, məncə istifadəçi sayı yetəri qədər olar ona görə. Əslində elə düşündükləri kimidir. Bu gün Gemini pulsuz versə ölkədə maksimum 1000 nəfər alacaq. O da maksimum. O da 1000 nəfər necə? Biz deyəcəyik ki, cəmaata alın. Elə ona görə də Onlar da dəyməz deyə düşünürlər. haqlı. Mən əslində dövlətin yerində olsam onlara deyərəm qoy eləyək də. Onsuz da 1000 nəfər alacaq, pulunu dövlət olaraq biz qarşılayaq. 80 milyona 10 milyon istifadə eləsə daha qazanır. Yo, 80 milyona Türkiyədə də yəni Türkiyədə də maksimum istifadəçi oranı 100 min olar ya da olmaz. Heç 100 min belə deyil yəni. Türkiyədə istifadəçisi çox deyil. Bəlkə düşünə bilərsiniz ki, çoxdur. Türkiyədə onu eləmə səbəbləri mən düşünürəm ki, istifadəçini çoxaltmaq üçündür. Çünki orada daha çox ChatGPT istifadə. Onlar düşünürlər ki, bazarı böyüdə bilərlər. Yoxsa orada da Türkiyədə də istifadəçi çox deyil. Yəni deyim ki, çox istifadə edirlər. Yox. Türkiyədə Gemini yəni ümumi Bizdə Azərbaycanda virtual məktəb platforması var pandemiya dövründən. Orada Microsoft'un hər bir müəllim və şagird üçün bizim UTIS kodlarımız var. O UTIS kod əsasında hər birimizin e-maili var. Microsoft AI-ın Copilot eşitmisiniz yəni ki. Copilot, bəli. Bəli, o mən o gün sizdən soruşandan sonra bilirdim o var orada. Daxil oldum, yoxladım. Onu elə ChatGPT kimi orada yaratma versiyaları bizim üçün də ödənişsizdir. Yəni o kimlər üçünsə pro olan versiya bizlərə ödənişsizdir. Yəni mən onu girdim, yoxladım orada. Bu çox ehtimal ki, bizim dövlətin onlarda Nəzərə alsaq ki, 150 minə yaxın Azərbaycanda müəllim var. 1 milyondan artıq da şagird var. Yəni bu xeyli istifadəçinin pulunu ödəyir yəni nazirlik bu baxımdan. Bu dövlətin bəli digər platformalar bu yəqin sizin kimi mütəxəssislər təkliflər verəndə qarşıdakı müddətdə nəzərə alınacaq. Çünki prezidentin sərəncamı var o istiqamətdə süni intellektin inkişafı ilə bağlı. Yəni belə düşünək. Məncə ilk nominasiyadır ki, bizdə şagird səviyyəsində süni intellekt challenge da olsa iş görülür. Belə bir şey deyim ki, amma bu dövlət olaraq o ki danışılsa təbii ki, həmin dəqiqə olacaqdır. Microsoft söhbəti çox yaxşı örnəkdir. Bu olsa Azərbaycan yəni həm istər siyasi olsun, həm iqtisadi olsun, çox ciddi bir nüansdır ki, bir ölkə çıxıb deyirlər ki, inkişafda olan ölkədə çıxıb deyir ki, mən tələbələrimə süni intellekti pulsuz edirəm. Yəni bugünkü dövrdə dünyada çox örnəyinə rastlanıla biləcək bir şeylər deyil. Yəni hal-hazırda bizim üçün çox yaxşı bir şey olardı. Biz də yararlanardıq. Yəni biz deyəndə mən də yox olmasa razıyam mənə pulsuz olması. Sadəcə necə deyirlər, yada salmaq, xatırlatmaq. Bəli, onu demək istəyirdim. Əslində bizdə Azərbaycanda müəllim nisbətinə görə hazırda STEM müəllimlərinin sayı Avropa ölkələrinə rəqabətdədir. Mən 2018-də bizi göndərmişdilər Riqada. Daha doğrusu 16-cı ildə Riqada biz ilk dəfə iştirak edəndə robotics təlimlərində. Orada yəni bizdə hələ başlamamışdı o prosesə başlamaq lazım idi. Biz həsədlə baxırdıq onların orada bir neçə barmaq sayda olan müəllimlərin, amma bizdə hal-hazırda çox keyfiyyətli yəni 5-6 ildir bu prosesdə iştirak edən müəllimlər var ki, nə deyilir sərbəst araşdırma ilə öyrənə bilirlər. İndi nə gözəl ki, bu təlim təşkil olundu. Olunmasa belə, yəni müəllimlərin bəzilərinin o iqtidarda yəni özlərini inkişaf elətdirsin bu istiqamətdə də.
İndi sizin kimi mütəxəssislərin söz yeridir də, yəni onlar deyəndə o ciddiyə alınır. Burada əslində sadəcə bu gecə tezi var. Onsuz da olacağına şübhəm yoxdur. Burada bir dənə süni intellektdə belə bir nüans var ki, digərlərindən fərqli olaraq inkişaf çox sürətli gedir. Yəni burada bir il əslində çox ciddi bir zaman dilimidir. Hətta mənə belə bir təklif gəldi ki, məsələn, indi müəllimlər üçün, o heç biz müəllimlər üçün ya da mütəxəssislər üçün olsa dərslər keçirik hal-hazırda. Uşaqlar üçün olanda məsələn mən dəhşət dərəcədə sevinmişdim ki, hələ də o sevinc içərisindəyim ki, ölkədə bir ilkdir və belə bir addım atılıbda çox sevindirici bir hadisədir. Ümid edirəm ki, ümid edirəm deyəndə inanıram ki, bunun davamı da olacaqdır. Bu yayılacaqdır. Çünki biz məsələn indi yaş olaraq məsələn mənim özümdə də 30 yaşım var. Biz eləyik ki, biz bir neçə dövrə elə bir şahidlik elədik. Amma o uşaqlar hal-hazırda bu dövrün içində doğulublar və bunlar üçün məlumatı qəbul eləmək bizimki kimi gec deyil. Yəni mən özümdən uşaqlarla mən danışanda hərdən elə şeylər deyirlər ki, soruşuram ya sən bunlardan bizə sənin 10 yaşın var. Biz bundan 30 yaşındakiləri deyirik, qəbul eləyə bilmirlər. Uşaqların o məlumatı qəbul emal eləmələri hal-hazırda çox sürətlidir yəni. Onlar üçün çox ideal, çox yerində bir şeydir. Uşaqlara təşkil edilmiş təlimə də qoşuluram mən ki, uşaqlarım qoşulsun, görsünlər, müəllim oradadır, qoşulsunlar məsuliyyətə görə. Onlarınki daha maraqlı olur, siz dediyiniz kimi daha həyəcanlı, xoşdur və o mütəxəssis də onların sualı ilə hər dəfə inkişaf elətdirir, özünü müəyyən məqamlara diqqət yetirir, elə müəllim olaraq da. Onlar bir də maraqları, çox yaxşı maraqları var. Bu mənim üçün də çox belə daha sevindirici olur ki, çox belə qeyri-adi şeylər hazırlayırlar, soruşurlar. Yəni mən indi ətrafımda olanlarda mən özüm paralelində buna əlavə 2 dənə də kurs keçirəm. Heç kimə inandıra bilmirəm ki, yəni belə bir kursda belə bir işlər hazırlanır. O uşaqların düzəltdiyi işləri mən öz ətrafımdakılara göstərirəm. Deyirəm, bax bunu məsələn 10 yaşında, 11 yaşında uşaq düzəldibdi. İnanamırlar. Deyirəm, amma vallahi düzəldirlər. Yəni inanıb inanmamaqla əlaqəli deyil. Hal-hazırda düzəldə bilirlər, eləyirlər. Bundan ümid edirəm ki, bunun sonunda da yaxşı şeylər ortaya çıxarlar ki, belə şeylərin davamı olar. İnkişaf üçün çox önəmli. Sabahki görüşdə siz onlara süni intellekt animasiya videolarının mövzularını elan edəcəksiniz? Çox ehtimal ki, yəqin ki elə olacaq. Çünki görüşdə bildirməliyik. Hətta mən istəyirəm ki, orada elə bir neçə əldə olan nələr varsa, onları da bir yerdə düzəldək. Uşaqlar birbaşa prosesin içində olsunlar ki, sonraki etaplarda biz görüşəcəyik, görüşməyəcəyik bilmirəm onu dəqiq. Çox ehtimal ki, final günü görüşəcəyik, o ayrı məsələ. Ondan qabaq görüş olacaqmı, onunla əlaqəli dəqiq məlumatım yoxdur. Mən istəyirəm ki, gələn dəfə elə üz-üzə görüşdə birbaşa prosesin içində olsun hamı. Orada qaydalarda süni intellekt animasiyasında belə bir məqam var. Yazıblar ki, montaj etmək olmaz. Tam olaraq süni intellekt prosesi olmalıdır. Siz bəlkə CapCut və s. soruşdunuz. Yəni uşaqlar o stop motionda CapCut işlədə bilər o qaydalardakına görə. Amma süni intellektdə eləməməlidirlər bunu. Yox, amma mənim fikrimcə orada montaj dedikləri şeydə birləşdirməyi nəzərdə tutmurlar. Çünki videonu bir dəfəmə getməlidir orada, məsələn 50 saniyə. CapCutda bizim elədiyimiz şey sadəcə birləşdirməkdir ki, video 1 dəqiqə dayanmadan geçsin. Orada montajda demək istədikləri şey, orada çox ehtimal ki, montaj effektlərini nəzərdə tuturlar ki, yəni tamamilə süni intellekt məhsulu olması üçün. Ondan çox ehtimal ki, nəzərdə tutduqları şey odur, onu yenə də mən dəqiqləşdirərəm. Ayda, bu səhnə nə yaxşı hazırlayın. Amma onu mən bir dəqiqləşdirəcəm ki, dəqiq öyrənək görək, orada nəyi nəzərdə tutublar. Amma çox ehtimal ki, mən düşündüyüm kimi də elə nəzərdə tutduqları şey effektlər cəhətdən nəzərdə tutublar. Çünki birləşdirmə süni intellektlə 100% olmalıdır ki, orada süni intellekt hər hansı bir platforma ilə orada elənilən şey. Bəli, Ümid bəy, orada əslində nəzərdə tutulan odur ki, əlavə stop motion ki, birinci animasiyamız stop motiondur. Yəni süni intellektlə olan animasiyada stop motion olmasın, başqa animasiya frame olmasın, başqa şeylər olmasın. Sırf süni intellekt olsun, sadəcə CapCutla da birləşsin və yəni tamamlansın animasiya. Bizim də elə uşaqlara göstərdiyimiz CapCutla əlaqəli sadəcə birləşdirmədir ki,
ümumi olaraq birləşdirsinlər ki, məhsul ortaya çıxsın. Yəni bizim özümüz də, yəni biz hər hansı bir şirkətdən iş götürəndə də bizim özümüz də birləşdirib veririk. Hər hansı bir effekt istifadə eləmirik. Süni intellekt məhsuludur sıfırdan. Yəni montaj dediyimiz yerdə sadəcə kəsmə, birləşdirmə işlərini eləyirik. Bir də Ümid bəy, mən sizə dedim, Google AI-da uşaqlar eləyirdi, chat hissəsindən daxil olub. Orada yazırdı, blok gəlir, onların hazırladığına. Siz bayaq qrupa göndərmisiniz? Bəli. Bir dənə baxım. İndi mən baxıram, mənim kompüterimdən eləyirdilər. Təzədən bir dənəsə əlavə başqa şəkil, başqa... Bu AI Studio'nun içidir. Saat görsənmir məndə. Ondan AI Studio'dursa, AI Studio'da limit bitmiş ola bilər. Orada çox limit vermir. Yox, 8 göstərir orada. 8-dən 7 Hə, uşaqla əlaqəli. Yuxarıda Uşaq olduğu üçün. Siz yaxınlaşdırıb, Yox. orada yazıb blok. Yox, oxumağa ehtiyac yoxdur. Uşaqla əlaqəli olduğu üçün. Uşağı görüb də orada, uşağı hazırlam. Mən orada məsələn başqa bir şəkil əlavə etdim. Onu eləyəcək. Onu da eləmədi yoxsa? Eyni sözü dedi onda da. İndi mən bir başqasını da əlavə edim burada. Bir dənə əslində gəlin belə eləyək də. Eləmə biz hal-hazırda iş görürük. Onu da elə... Sağ ol müəllim, sağ ol. Allah razı olsun. Bizdə onsuz da hal-hazırda düzəltdiyimiz iş var. Elə mən onu AI Studio'da test eləyəm. Elə birini də düzəldim. Zəhmət olmasa, yoxlayırsınız. Veya 3.1 seçdik. Seçək. Bura şəkli yükləyək. Upload image. Ümumiyyətlə burada uşaqla əlaqəli heç nə hazırlamır. Xeyr. O Google'un çox belə qatı olduğu bir mövzudur. Başa düşdüm. Şəkilləri hazırlayır, amma videonu yox. Videoda uşaq olan kimi error verir. Deyir ki, bizim belə bir qadağamız var. Bir tərəfdən baxanda müsbət bir şeydir, amma Aslında böyle. bir tərəfdən də baxanda, yəni orada biz bir şeylərimiz ki, yəni uşaq da oyuncağı ilə oynayır. Sinif şəkli qoymuşam ikinci, orada da uşaqlar var, müəllim və uşaq var. Yəqin ona görə hazırlamayıb. Olar. İndi vurdum hal-hazırda görək hazırlayır axı AI Studio'da. Mən tamamilə fərqli bir şəkil uşağın olmadığı eləyim, onda siz demiş, yəqin uşaqdandır. İndi bir dənə hazırlasın baxaq. Elə indi hazırlasın. Bizdə onsuz da bunlar hazır, bu hazır. Axırıncı yazaq nə idi? 8-ci-də heç nə bir dənə kamera, bu onda nə edirlər? Burada musiqi oxuyurlar. Əməlli başda əylərinlə qarış qalır. Burada 2 dənə hissə var, ona da keçək. Chat, video və o şəkli seçdik. Məsələn, axırıncı şəkil. Ona evet, son 9, okey. Videolarımız hazırdır. AI Studio'da verdiyimizdə hal-hazırlayır, vəziyyət hazırlayır. Biz paralelində mən göstərim CapCut'da necə eləyə bilərik. Düz deyirsiniz, mən də yoxladım, başqa uşaq olmayan hazırlayırmış. CapCut. CapCut telefonda biraz fərqli ola bilər. Yenə burada aşağı-yuxarı eynidir məntiq. Girdik yeni proje, əlimizdə olanları yüklüyürük. Bir dənə videoları tapaq. Neçə dənə videodur? Səkkiz dənə yüklədik.
keçək birinci səhnə. Sonuncu səhnə, birinci səhnə buydu. İkinci səhnə kəpənək idi. Üçüncü səhnə cəmaatı yığırdı. Belə sıra yığırıq, onsuz da axırda da oldu bizə bir bütöv bir şey. 4 əyləncə, 5 bu, 6 əsəbləşdi, 7 əyləndilər, 8. Yəni tam parça qoyanda 1 dəqiqəni keçir. Prosta indi burada bəzi yerlər var ki, məsələn kəsmək istəyə bilərsiniz. Mən onu göstərmişəm. Arxa-arxaya qoyanda artıq belə baxanda video hazırdır. Məsələn. Burada ola bilər ki, uzun olan hissələr olar. Bir dənə onları kəsəcəyik ki. Bunun bir dənə kəsmə işarəsi var burada. Yəni kəsdik, sildik. Yəni bu qədər uzun olmasın. We attack the aphids at sundown. If we work together, the harvest will be ours by morning. Əməlli başda əylənir qarışıq. Burada elə gəlir başçılara əsəbləşir. Başdan bu tərəfdən silək, gülümsür çünki. Ümid müəllim, mən bu proqramda Instagram reelslərimi hazırlayıram. Əvvəl birbaşa köçürtmək olurdu, endirmək olurdu. İndi 6 dənə reklama baxmasan, ondan sonra pulsuz endirmək olur. Biraz dəyişiklik eləyiblər. Biraz yox, bir xeyləm dəyişiklik eləyiblər pul qazanmaq üçün. Düzdür. Ondan elə mən işlə əlaqədar davamlı istifadə edirəm deyə məcbur bizdə ödənişçisini almışıq. Hə, çünki 6 dənə reklam çox uzun çəkir. Bir reklamı bir xeyli qoyurlar hər dəfə. Əslində X verməlisən, yuxarıda çıxmalısan. Bir xeyli çəkir yəni. Instagramın yeni şeyində də əslində eləmək olur. Yeni edit, Instagram edit deyə bir şey çıxıb. Instagram üzərindən onu eləmək olur rahat. Onu ayrıca yazırıq telefona, necədir o? Bəli, ayrı yükləyə bilərsiniz. Prosta Instagram hesabına deyəsən bağlı olur, o bilmirəm dəqiq. Instagram edit elə kəsb, hər şey eləmək olur pulsuz tam. İndi yəni bizim elədiyimiz şey burada videoları qoyub üst-üstə yan-yana birləşdirmək. Yəni edit deyəndə, montaj deyəndə bu nəzərdə tutulur bizdə. Yəni tam halına baxaq. Yox, tezləşdirirəm, biraz yavaşlıdıram, sonra musiqi əlavə edirəm. Yox, onlar şərtdir. Bizdə normalda özüm də işləyəndə bəzi şeylərdə oradan kəs, buradan əlavə elə olur. İndi bir buna baxaq görək necə alındı. Biz 1 saata hazırladıq orta hesab. Hələ bunun üstə mahnı zat qoymamışıq, deyil abi? Özünün səsləri. Burada bir dənə keçidlər istəyəndə istifadə edə bilərsiniz. Mən burada davamlı istifadə edirəm ki, məsələn, belə sərt keçid olmasın deyə ortaya bir dənə yumşaq keçid əlavə edirəm. Keçişlərdən elə. Yəni kadrları bir-birinə qarışdırır. Yəni çox belə sərt keçiş kimi görsənmir, biraz yumşaq keçiş kimi görsən. Başa çevirək baxın indiki şeylə. Bayaq kimi sərt keçid eləmir, indi yumşaq keçid eləyəcək. Belə.
hansı keçidi seçdiniz? Bu çox yaxşıdır. Qarışdır deyə bir seçenek var, onu seçdim. Belə. Elə buna indi biz gələn dərs musiqi hazırlamaqda öyrənəcəyik. Çünki bizdə uşaqlarla dərs sabah bitir, amma bizim özümüzün dərsi bir dərs daha var. Bizdə birinci gün daha görüşəcəyik. Birinci gün artıq şeyi öyrənəcəyik biz. Öz musiqilərimizi, səslərimizi, yəni belə bir şey üçün səslərin hazırlanmağını da öyrənəcəyik ki, necə hazırlaya bilərik. Bu indi hazırladığımız bir növ nağıl kimi idi. Ümumi olaraq nağıl kimi şeyi necə hazırlaya bilərik, onları öyrənəcəyik. Ümid bəy, deməli animasiya avtomatik özü musiqi və sözləri verirsə və bizim xoşumuz gəlirsə, ona ehtiyac var əlavə Suno ilə ya nəyləsə musiqi verməyə? Yox, təbii ki, ehtiyac yoxdur, amma bir bütöv inanmıram verə bilsin. Həmişə balaca da olsa pozulma olacaqdır. Yəni, bütöv halında inanmıram çünki yaxşı olsun. Bir də var ki, özünüz bir mahnı yaradırsınız, birbaşa elə istədiyiniz tərzdə mahnıları hazırlayırsınız, yerləşdirirsiniz sonra. Çox sağ ol. Siz də sağ olun. Hə, burada da hazırladıq. Varsayaq bu bizim üçün okeydirsə, hazırlanmış versiyon. Bir dənə burada sağda göy işarəli olur ki, bir dənə buna vururuq. Seçdiyimiz premiumuymuş, amma məndə də premium daxil nətər olur. Mesela burada qısa bir qarışıqlıq oldu. Ümid bəy, bəlkə siz o bir e-maila keçdiniz, ona görə yəqin başqa e-maildə premiumdur sizdə. Əslində burada mənim çünki bunu dərsdən qabaqda o da ola bilər. Bilənmədim. Çünki Məsələn, məndə 2 e-mail var. Birində İnşaat Premium'da, o birisi elə belədir. Birdən orada görəndə ki, istədiyim effektlər yoxdur, yadıma düşür ki, nəsə lazım e-maildə deyiləm. ola bilər, çox ehtimal ki, ona əlaqəli. Çünki məndə normalda yəni çünki dərsdən qabaqda mən video düzəltmişdim. Ondan əlaqəli bir problem olmamışdı. Ümid bəy, bir də bu animasiyalarımız İngiliscə ola bilər, sözlər falan, yoxsa məhz Azərbaycanca olmalıdır? Məncə çox ehtimal ki, Azərbaycan dilində istəyərlər. Çünki Azərbaycan dilində olmalı, məncə daha biraz məqsədə uyğun olur. Başa düşdüm. Və sonda bir sual vermək istədim ki, sizdə Dramenada baxıram, altda loqolar yoxdur. Yəni onu neyinirsiniz ki, o Aslında loqoları loqo var axı. Sizdə var loqolar? Bəli, Çünki bəli. mən görmədim şəkillərdə, ona görə soruşdum. Yox, var, baxın. Nə açılsın. Bəlkə telefondan baxıram deyə balaca İndi görsəm. düzəldi. Bir dənə yaddaşa verək. Antoni. Adını da qoymuşdu, Antoni qarışqanı. Xanım, onu mən bilirsiniz nə edirəm? O endiri basdıqda bəli, üstünə Dremina yazısı yazılır. Amma şəklin üstünə basılı saxlayıb onu telefona endirdikdə o yazı olmur. Mən onu belə yoxlamışam Bir özümdə. dənə yoxlayaq görək elə istəyən qayda. Məsələn, burada belə yendirəndə düşür. Bəli, düşür. Keçən səfər bir xanım da məndən soruşmuşdu necə endirirsiniz. O baxdım ki, doğrudan da Amma yeni belə deyəndə yazı keyfiyyətsiz yendirir də deyəsə. Yox, keyfiyyətli yendirir. Bir dənə baxaq. Yəni telefonda elə alınır, bilmirəm, kompüterdə olur. Yox, burada da elə verir hər türlü. Qaçırtmır. Məndə amma görürsünüz, mənim şəkillərimin heç birində yoxdur. İndi baxın, görün onlar şəkillər sizdə böyük ekrandır da, keyfiyyətli görsənir, yoxsa yox. Mən Siz gələcəkdə onu istifadə edəndə necə endirim? bir dəqiqə baxaq. Bu yağış damcıları mənimkidir. Əslində biraz keyfiyyətsizlik var.
Bir o balaca, sözsüz. hə. Amma yəni əsas nəticə olaraq filigransız veribdi. Orada prost şəkillərin üstündə işləmişəm. Mən bəlkə ona görə dəyişib. Xoşuma gəlməyən yerlərini silmişəm proqramla. Əməlli başda edit olub üstündə. Hə, yep, o da ola bilər. O da keyfiyyətini aşağı salmış ola bilər. Bizdə məndən bu günlük bu qədər. Sizin nə sualınız varsa indi qeyd edə bilərsiniz. Ev tapşırığı da verməyəcəm, onu da eləmirsiniz. Sizdə yox. Verib gələcəyik biz bu dəfə. Yox, verirəm onsuz da heç kim eləmir. Bir iki nəfər xaric. O iki nəfər də görürəm ki, onsuz da eləyə bilirlər. Ümid müəllim, valla eləmək istəyirik. Gəlirik, hardasa ilişib qalırıq. Bu ilişdiyiniz yerdən mesaj yazın ki, baxın, burada ilişib qalmışam, onda danışaq, davam eləyək. Çünki indi bir yerdə, məsələn, biz burada hekayə promptları yazdıq. Burada şəkilləri də hazırladıq. Burada videoları da hazırladıq. Ondan sonra birləşdirməni də elədik. Yəni, əslində ilişiləcək bir yer olmamalıdır artıq. Mən vaxtsızlıqdan eləyə bilmirəm. Bu daha yaxşıydı. Bu daha yaxşıdır. Yaxşı, onda məndən bu günlük bu qədər. Növbəti dərsdə və son dərsimizdə görüşənədək. Nəsə sualınız olsa, yenə dediyim kimi qeyd edə bilərsiniz, istədiyiniz vaxtda yaza bilərsiniz. Mənim üçün xoşdur. Görüşərik onda növbəti dərsdə. Özünüzə diqqət eləyin. Çox maraqlı. Sağ olun, çox sağ olun. Təqdimat dediyiniz daha yaxşı idi. Yəni günlük istifadə üçün çox sağ olun. Mən çox yorulurdum. Siz də son tək. Popaydan istifadə edirdim. Şəkilləri skrin edib götürürdüm ödənişli deyə. Hə, yox, bu işimizi çox rahatladı. Çox rahat oldu, həqiqətən çox sevindim olduğuna. Təşəkkür edərəm. Sağ olun, təşəkkürlər. Sağ olun, çox sağ olun. Sağ olun.